Kusar'a ordu yeridilibmi? Bir neçə gündür bilirsiniz, xaricdəki mətbuatımız, hətta Azərbaycanda olan mətbuat orqanlarında qınayırlar, bizim hamımızı hakimiyyətin davamçıları hesab edirlər və bu iddianı irəli sürürlər ki, biz ona görə susuruq ki, hər kəs gördüyünü deməkdən qorxur. Güya bu günlərim Qusara bir ordu yeridilibdir, biz bunu bilə-bilə susuruq. Belə bir informasiya verirlər ki, artıq ordu Qusardadır, toqquşmalar gedir, nə bilim, ölənlərin sayı, birazdan deyəcəklər ki, ölənlərin sayı yüzü keçibdir, nənlərinə belə bir şeylər deyəcəklər, problem yoxdur. Mən buna da münasibət bildirəcəm. Amma xarş edən bu şəhərəni buraq, 400-də çatdıraq. Xarışdakı media qurumları belə bir başlıq altında flash material paylaşırlar ki, Qusarda hadisə baş verib, böyük bir terrorçu qruplaşma, güya silahlı qruplaşma, dövlət çevişi eləməkmi istəyib, bilməm nə eləmək istəyib. Hökumət də qoşun yeridib ora, ordu yeridib, başlıqla belə gedir. Qusara ordu yeridildi. Mən də hər kəs kimi maraqlandım, əlaqə saxladım, həm də bu paylaşılan videolara baxdım, gördüm, ordu deyəndə biz nəyi nəzərdə tuturuq? Kolon gedir, maşınlar, içi dolu əskərlər, nə bilim, və yaxud da daxili qoşunlar, bilmirəm, indi yaxud da nə bilim, səhrə qoşunlar, hansısa bir ordu deyəndə bu nəzərdə tuturur da. Paylaşılan videoda deməli, iki dənə hərbi maşın göstərilir, daxili qoşunların, bir dənə polis maşını. Və bunlar cəhd deyirlər ki, bu hökumət Rusiya işləyir, cəhd da deyirlər ki, Rusiyadan təhdid var. Bu necə başa düşək biz? Meşə qardaşları adı altında bir qruplaşma tutmuşdular. Bundan əzəl də tutmuşdular. Və bu gündə olan bilsin ki, onların davamçıları olsun və dövlətin də işi, hüquq mühafizə orqanlarının da işi bu cür cinayətkar şəbəkələrə qarşı daima mübarizə aparmaqdır. Biz ümumilikdə bu studiyalardan qaldırdığımız məsələlər var, ha dostlar? Problemlər ki, qaldırıq, ha. Amma obyektiv əgər biz yanaşarsa bu məsələyə, nə prokurorluğu, nə məhkəməni, nə polisi, nə dövlət təhlükəsizlik xidmətinin, nə səhrə qoşunu, nə müdafiə nə bulan hamısını biz elə silib, süpürüb, qırağa ova bilməliyə ki, heç kəs işləmir, hamı korrupsiyonerdir, hamı rüşvətxordur, hamı banditdir, hamı mafiyozlarla əlbir olublar. Əgər bir ölkədə 10 min cinayət baş verirsə, bunun ən azından 8 mini açılır. 2 min cinayət bəli açılmır. Bu 2 min cinayətin də 1500-ə yaxını profesionallar tərəfindən törədildiyinə görə açılmır. 500-ü və yaxud da mini deyə. Mini də sifariş ilə açılmır. Biz bu 1000 dənəni işıqlandırırıq. Yəni 10 minin içindən 1000-in götürür, işıqlandırırıq ki, həmin o 1000 dənə də olmasın bizdə. Baxmayaraq ki, bütün dünyada var. Amerikada gün gözlə bir nəfər adamı 33 ildən sonra həbsxanadan buraxdılar ki, bəs səni biz qanunsuz tutmuşuq. Sən demə, sən adamı öldürmürsən, öldürən başqasıdır. Adam 33 il həbsxanada yatıb. Bu Amerika Birləşmiş Ştatlarıdır. Eləcə də Avropa ölkələrində. Belə hadisələr var. Yanılanlar olur. Və yaxud da qarşı tərəf o şəbəkə cinayəti elə törədir ki, istiqaməti tamam başqa elə yönləndirir ki, o işdə əli olmayan adamlar bəzən görsən ki, hüquq mühafizə orqanları tərəfindən həbs olunur və dəlillər onun əleyhinə olduğuna görə gedir yatır 10 il, 15 il, 20 il həbsxanada. Qusar məsələsində də belə bir şey var. Dövlət hələ özü rəsmi şəkildə açıqlama verməyibdir. Amma bunların dediyindən anlaşılan budur ki, Qusara iki maşın ordu yeridilibdir. Yəni ordu dedikləri cəmi iki maşındır, dostlar. Və atışma olubdur, atışmada öldürülübdür. Atışmada əgər cinayətkarlarla mübarizədə, atışmada bizim bir vətəndaşımız dünyasını dəyişirsə, bu şəhiddir. Bu həm əskər də ola bilər, zabit də ola bilər, polis işçisi də ola bilər, prokuror da ola bilər, məhkəmə də ola bilər, hər kəs ola bilər, detaxatçı da ola bilər, hər kəs ola bilər. O adamlar ki, vəzifə borcunu yerinə yetirərkən, xidməti borcunu yerinə yetirərkən şəhid olub, öldürülüb, buna şəhid sayılırlar. Hüquq mühafizə orqanları olmasa, Azərbaycanda bu gün bizi yatağımızdan götürərlər. Heç kəsdən də qorumazlar. Bunu da hamımız gözəl bilir. Hə, içimizdə bir heyrs var. Çünki pul qarşılığında, siyasi sifariş qarşılığında və yaxud da tanışçılıq, dostçılıq, qohumbazlıq, bazlıqlar qarşılığında bəzi işlərin üstü örtbastır olunur ki, bu bizim hər kəs, hər birimizin heysiyyatına toxunur, bizi incidir. Biz də bunu məcburluq istimailəşdirir. İstimailəşdirəndə də qarşı tərəfə qarşı bir aqressiya yaranır. Amma bu anlama gəlmir ki, elə bütövlükdə bu adların sadaladığım sistem hamısı bərbat vəziyyətdədir. Bərbat vəziyyətdə olduqda biz necə evimizdə rahat şəkildə otura bilirik? Necə bizim evimizi çapıb talayan oğrunu tuta bilirik? Necə bizim övladımızı saxlayan, güllələyən adamları həbs eləyə bilirik? Əgər belədirsə. Və əgər belə bir əməliyyat keçirilibsə, daxili qoşunlar tərəfindən, burada da qeyri-adi bir şey yoxdur. Bu ordu deyil.
iki maşın daxili qoşunların, orada da maşın göstərilir, bilinmir. Hələ müdafiə nazirliyi yoxsa daxili qoşunlar, laf deyirlər bu daxili qoşunlar olsun. Daxili qoşunların əməkdaşlarıdır. İki maşın. Burada da olsun 15-20 nəfər. Əgər bu 20 nəfəri biz bir ordu şəklində təqdim eləyiriksə, istəyiriksə ki biz izləyicimizi, tamaşaçımızı bizə qulaq asan adamları qızışdıraq, alovlandıraq və onları biz öz təsirimiz altına salaq, bu yanlışdır, qardaşlar. Zaten birazdan bu məsələnin üstü açılacaqdır. Həqiqətən də orada atışma olubsa, orada dünyasını dəyişən olubsa, indi Sovet vaxtı deyir ki, heç kəs heç kəsin, heç kəsdən xəbər tuta bilməsin. Bir nəfər adam dünyasını dəyişən kimi 10 dəqiqədən sonra artıq bütün sosial şəbəkələr partlayır. Çünki niyə? Ölən adamın yaxınları, dostları, həmin adamın yaxınları, dostlarına başsağlığı verir. Başsağlığı verir, nə bilirsən ki, kim adı öldü. Bəzən görsən deyir ki, falan yerdə şəhid olub, yazırlar, ifadə işlədilər orada, yazdılar. Part, flash paketdi. Falan yerdə şəhid ölübdü, olubdu. Nə bilim, 50 şəhidimiz var, gizlədir hökumət. Ha, bu hökumət bunu gizlətdi. Və sosial şəbəkə gizlətmir axı bunu. Niyə biz bunu bu cür təqdim edirik? Bu da məqsədli şəkildə olunur, dostlar. Yəni, bu günlərim Azərbaycan xalqının passivliyindən, müxalifətsizliyindən, deməli, hökumət necə istifadə edirsə, eləcə də xaricdə oturanlar və xarici qüvvələrə xidmət edənlər də bu cür istifadə edirlər. Çünki niyə? Ortada əsl qüvvə yoxdur. Əsl qüvvə kimdir? Xalqdır. Xalq harada olmalıdır? Müxalif partiyalarda olmalıdır. Varmı? Yoxdur. Buna görə də nə baş verir? Xalq qalıb qıraqda, xaricdən hökumətə təsir edib, hər hansı bir dövlətimizdən imtiyaz almaq istəyənlər bu cür adamların əli ilə təzyiq edirlər, çaxnaşma yaradırlar, qorxu yaradırlar, vahimə yaradırlar və dövlətimizdən əgər qorxursa istədiklərini alırlar. Bir mənalı şəkildədir bu. Yox, qorxuda bilmirsə, yenə də davamlı şəkildə həmin adamlardan istifadə olunur. Sonuna qədər. O adamlar heç bura gəlməyəcəklər. Əgər bu hökumət qalacaqsa. Bu hökumətin də dəyişilməsi üçün xalqa ehtiyacı var. Xalq da bu hökuməti dəyişmək istəmir. Xalq hökumətdən narazıdır. Etirazçı deyil. Narazı odur ki, deyir ki, filan şeyə gələk eləməyəkdir. Bu narazılıqdır. Etiraz odur ki, çıxır küçüyə və yaxud da gedir, durur idarənin qabanda, deyir ki, mən bunun əleyhinə. Xalq etirazçı deyil ki, narazıdır. Və bundan da istifadə edib, dediyim kimi, bizi bir yerə sürmək istəyirlər. O yerdə ki, orada uçurum var. Bu uçuruma getmək olmaz. Yuvarlanmaq olmaz, qardaşlar. Bacılar, qətiyyən olmaz. Rəfai Məlikçi yazdı ki, ay qardaş, iki gündür deyirlər Qusara ordu yerdir, deyən yoxdur ki, nə olub? Deməli, Meşə Qardaşları deyilən bir təşkilat var, bir qrup var. O qrupun birisi bir xeylə hissəsi həbs olunmuşdu burada, o dövlət təşkilatı xidməti tərəfindən. Deyilənlərə görə yenə orada hansısa bir evdə qruplaşma olubdu və bu gedib şeyin qulağına çatıbdır, hökumətin qulağına çatıbdır və hökumət orada bir əməliyyat keçirdibdir. Həmin əməliyyatda da o adamlar yəqin ki, həbs olunublar. Yəni, başqa şey olsaydı, zaten hamının xəbəri olardı. Dediyim kimi, bir nələ kəndin birində bir qoyunu canavar yer, hələ mən insanı qoyuram, qırağa. Bir də baxırsan ki, tez yazdılar, mənim qoyunumu canavar yer. Bütün Azərbaycan mətbuatı başlayıb tirajlamağa. Qoymayan qoyunu canavar yerdir. Burada əgər o boyda adam ölürsə və yaxud da şəhid olursa, bunu hər kəs bilər. Bilmirsə, deməli, belə bir şey yoxdur. Vüqar bəy, ölkədə baş verən soyğunçuluq özbaşınlığa diqqəti yayındırmağı məqsədi ilə maraqlı qüvvələr daxildə suni düşmənçilik yaradı. Bu da çox ağıllı versiyadır. Zeymə xanım yazdı ki, bir uçurumun zaten kənarında. Nizam müəllim, mən təşəkkür edirəm. Eyvaz bəyə təşəkkür edirəm. Nəyim bəyə təşəkkür edirəm. Sita heç vaxt düzgün məlumat verməyib. Zeymə xanım heç esteri vaxtda. Yəni, dostlar, bax, sizdən bir dənə xahişim odur. Hər kəs ayıq sayıq olsun. Dedim ki, bizləri bəzən ittiham eləyirlər. Baxırsan ki, çıxıb ancaq orada Azərbaycan mediası belə, Azərbaycan mediası elə, qorxusundan heç kəs səsini çıxartmır, bu məlumatı yaymır, o Qusara ordu yer edilibdir. Ay, nə bilim, ta dəhşətdir. Əvvələ Qusar Ermənistan deyir ki, ora ordu yer edilər. Bu bir. İkincisinə, Qusarda nə boyda adam var ki, terror təşkilatı var ki, ora ordu yer edilər. Bu iki. Üçüncü, əgər siz iddia edirsinizsə ki, Azərbaycan hökuməti Rusiyanın birbaşa quberniyası kimindir? Meşə qardaşları da Rusiyada olan təşkilatdır. Onda bu necə başa çıxacaq? Bu da üç. Yəni, bəzən görsən ki, elə söz xatirinə, xəbər vermək xatirinə, xəbəri verilə filaş-filaş qoyub, həm də şişirdirlər ki, qoyun, görək, bəlkə nəyəsə nali olduq. Mən yazıram, bəyən yazıram, inanın, mən Vüqar
6 və tanımıram, kefim də çox şükür qaydasında. Uşaqlar böyük universiteti bitirib, işləri də ki var. Sadəcə millətin əziyyətin qəbullana bilmirəm, qurtuluşu belə verilir. Tamamilə haqlısınız, qardaş. Qafqaz, Vüqar bəy, dövlət kanalları susanda hamı üstdür xaricdə olan blogerlərə. Cəmaatda informasiya qıtlığı var. Bu məsələdə Qafqaz qardaşımla tamamilə razıyam. Hökumət əgər bir tədbir keçirirsə, bir əməliyyat keçirirsə, burada atışma baş verirsə, ən azından xaricdəki blogerlər, mən onları da qınamıram, ola bilsin onlara da informasiyanı elə verirlər ki, onlar da bunu bir dəhşətli şəkildə belə şiddərək paylaşırlar. Bunu nə eləməlidir? Hökumət dərhal xəbərlərdə həmin məlumatı yaymalıdır ki, filan yerdə əməliyyat tədbirləri keçirildi, filan adamlar həbs olundu. Amma bizim hökumət nə edir? Biz Qarabağ savaşında da bunun şahidi olduq. Türkiyə mətbuatından öyrənirdik ki, biz filan kətləri almışıq. Və mən bugün həm daxili qoşunlar olsun, dövlət təhlükəsizlik xidməti olsun, daxilişlər naziri olsun, baş prokurorluq fərq eləməz. Hər hansı bir keçirilən əməliyyat tədbirini mətbuatla paylaşmaqlarını istəyirəm mən də. Bunu xahiş edirəm ki, bunu nəzərə alın, diqqətə alın, paylaşın. Biz də həmin məlumatları verək. Düz deyir, informasiya aclığı yaşayan Azərbaycan vətəndaşı həm də bizdən eşitsin onu. Baxsın, görsün ki, həqiqət hardadır. Dövlət qurumları susanda, təbii ki, Qıraqdakı da deyəcək, iki maşına deyəcək ordu. Yəni, iki dənə maşını belə göstərir, dalında gedir, bir dənə də polis miqalkada gedir. Və bunu təqdim edirlər ki, böyük bir ordu göndəriblər Qusara. Qusar balaca bir rayondur, o nə ordu göndərəcəklər? Niyə göndərməlidir ki, ordunu? Qusar niyə haradır ki? Ermənistandır. Ordu göndərilir ora. Qadir İsmailov yazır ki, ehtiyac olsa ordu yeritmək olar. Qadir bəy, o sizin dediyiniz bizə aid deyil. Azərbaycanda elə bir ciddi qruplaşmalar yoxdur ki, şəbəkələr yoxdur ki, onların üzərinə ordu göndərilsin. Zaten Allah şükür Paşazadə bir daha sübut elədi ki, hətta uzun illər İranla can bir qəbdə olsa belə, məqamı gələndə gördün, İranın anasını ağlatdı, qoydu ora. Sübut elədi ki, bizdə elə şey olmur. Bizdə hər şey maraqlar üzərində qurulub. Bu günlərim hər hansı bir ad altında qruplaşmalar əgər yaradılırsa, burada maraqlar var. Maraq olan yerə də çox adam getmir. Zaten bizim millət də ayıq millətdir. Heç vaxt o oyunlara zaten getməyib, heç bundan sonra da yəqin ki, Allahın izinə getməz də. Mir Şurullah yazır ki, xüsusi əməliyyatın sirləri açıqlanmamalıdır. Dövlətimizin qorumaq üçün hər bir tədbir görülməli. Ən azından bir müəyyən informasiya verilməlidir. Mən belə düşünürəm. İndi gəlirəm dostlar. Zeyma Zeynalı yazır ki, DTX özü bir orduya bərabərdir. Bəli. Əmirov yazır ki, boş danışma Nardaranda, Nardaran da balaca bir kənd idi. Nardaran Qusardan və digər regionlardan fərqli olaraq uzun illər İranın təsirində idi. Və İran uzun illərdə bütün gücünü yığmışdı Nardarana. Heç orada da ordu yeridilmədi. Orduya ehtiyac yoxdur ki orada. Nə ordu yeridə? Ordu deyilən şey başqa şeydir. Siz ordu deyəndə nəyi nəzərdə tutursunuz? Əməliyyat qrupları gedir ora. 40 nəfər, 50 nəfər, 100 nəfər. Və 200 nəfər. Bu ordudur. Ordu 1000, 2000, 3000 adam deməkdir. 5000 adam, 10000 adam deməkdir. 2 avtobus adam getsə deyir bu ordu getdi. Əli Bağırov yazır ki, 91, 92, 93-cü illərə baxanda bu günümüz, bu günümüzdən müşkür. Evimizdə rahat şəkildə yata bilirik. Zdravstvuy, Vlas, Yegənə xanım yuxarıda söhüş yazan sizin qohumdur, Valeh Səlimov. O kimdirsə söhüş yazıbsa, xahiş edəm söhüş yazmaq. Qardaşlar,